Xaçatryanın hazırda məhkəməsi keçirilir və Xocalının Meşəli kəndində törədilən soyqırımına birbaşa, belə deyək, cavabdeh olan şəxslərdən biridir və xeyli sayda insan həyatını itirib, itkin düşüb, öz doğma yurdundan, yuvasından olub. Əlbəttə ki, digər şəxslər də, yəni terrorçular da öz layiqli cəzalarını alacaqlar. Bundan sonraki mərhələdə bu proses onlara dərs olacaq, yoxsa Azərbaycana qarşı yenə də bu şəkildə cəhdlərlə çıxış eləyəcəklər deyə düşünürsünüz? Təbii ki, hazırda mübarizənin forması və istiqamətləri artıq dəyişmək üzrədir və bu dəyişiklik Azərbaycan Laçın rayonu ərazisində sərhəd keçid məntəqəsini formalaşdırdıqdan, yaratdıqdan sonra başladı. Yəni, artıq Qarabağda vaxtı ilə 90-cı illərdə, 80-ci illərin sonlarında Azərbaycana və azərbaycanlılara qarşı cinayət törətməkdə özdə mütəşəkkil, cinayətkar, dəstə şəkilində cinayətlər törətməkdə təqsirləndirilən şəxslərin saxlanılması, onların istintaqa cəlb olunması prosesi formasında gedir. Təbii ki, biz artıq şahid olduq, Vaqif Xaçatryanın hazırlıq iclası bitib və baxış başlayıb. Hesab edirəm ki, bu cür məhkəmə işlərinin, proseslərinin sayı artacaq və qalib tərəf hər zaman güclüdür və Azərbaycan qalib olaraq hələ xarici ölkələrdə Interpolla axtarışda olan yüzlərlə erməni cinayətkarların, yəni erməni millətindən olan cinayətkarların hansı ki Qarabağda və digər ərazilərdə Azərbaycana qarşı cinayət törədiblər. Biz bilirik ki, söhbət təkcə Qarabağdan getmir və başqa ərazilərdə də, yəni Azərbaycanın başqa ərazilərində də 90-cı illərin əvvəlləri 80-in sonlarında terror aktları törətməkdə xatırlayırıqsa dəmir yolu qatarında, metroda və s. Yəni o Ermənistan vətəndaşları var bunların arasında, Qarabağdan olan ermənilər var. Onların yerinin müəyyənləşdirilib və saxlanılması prosesi davam edəcək. Yəni hərbi cinayətkarlar Azərbaycana qarşı mütəşəkkil cinayətkar qruplaşma şəkilində bu missiyada bu işləri həyata keçirən Xaçatryan kimilər müəyyənləşəcək və bu proses davam edəcək.